ruhuna, diş duşuna, gözünə, qaşına, yaraşığına, yatdığın torbağın hər qarşına, o ölməz adına mən qurban olum. 44 günlük vətən savaşının daha bir ikidir. Azərbaycan Silahlı Qüvvələrinin baş leytenantı, tank tağımı komandiri Azad Hümbətov. Oktyabrın 27-si Laçın uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Bugün biz vətən müharibəsi qəhrəmanı Azad balamızın anım mərasiminə yığışmışıq. Bilirsiniz ki, tank komandiri olaraq Azərbaycan xalqının 30 ildən çox ürəyində saxladığı Qarabağ torpaqların işğaldan azad olunmasında iştirak edən balamız böyük qəhrəmanlıqlar göstərmişdi. Mən Leyla Şıxaliyeva, Azad Hümbətovun anasıyam. Amma məndən soruşanda ki, sən kimin anasısan? Mən deyirəm, 3000 şəhidimizin anasıyam. Çünki mənim oğlum mənə belə tapşırmışdı. Mən fəxr edirəm Azadla. Fəxr edirəm oğlumla, öpürəm səni Azik. Onun o üzündəki gülüşü üçün darıxmışam, onun üzündəki nuru üçün darıxmışam. Ürəyində həmişə vətən sevgisi olur. Sözün əsl mənasında müharibə qəhrəmanı adına layiq bir şəxsdir. Yəni onun itkisi qəbul edilməzdir. Çox sarsıcı bir xəbər aldıq. Azad Hümbətova Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən ölümündən sonra Vətən Müharibəsi Qəhrəmanı adı verilib, eləcə də Vətən uğrunda Füzulinin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə medallar ilə təltif edilib. Ey əziz şəhidin şad olsun, sənin cürətinə borcu duyurdum, zəfər sevincini yaşatdın bizə, ətinə əzminə mən qurban olum. Gülçin Cəmil, Mircavi Deminoğlu, Report.